Moskvadan Paşinyanın açıqlamasına reaksiya da gəlib. Kremlin mətbuat katibi Dmitri Peskov Ermənistan baş naziri Nikol Paşinyanın KTMT Ermənistanın suverenliyi üçün təhlükədir bəyanatına münasibət bildirərkən deyib ki, KTMT-dən Ermənistan üçün heç bir təhlükə yoxdur. O, rəsmi Moskvanın erməni baş nazirinin fikri ilə qəti şəkildə razılaşmadığını bildirərək vurğulayıb ki, Rusiya Ermənistanla təmasları davam etdirir və davam etdirəcək. Ermənistan Rusiyanın yaxın tərəfdaşıdır deyə Kremlin sözçüsü əlavə edib.